Salam dostlar, bugün sizlərlə Minecraft Pack Edition 0.15.0 oynayacaq istəyirəm. Bu axtırmışdır mən adım. Play Games My Wallet Survivor. Onun zamanı yeri. Buradan ətə çıxırlar. Burda mən varlıydım axı. Əşyalarım hər etib. A. Hə. Geziyim bunlardan. Kanala abunə olmağı və like atmağı unutmayın. Kanala nə qədər abunə gələrsə, o qədər də video gələcək. Mən bura girmək üçün mən biraz alətlərim olmaq lazımdır. Dostlar, sizə bir şey göstərəcəm. Beş-altı dəqiqəyə çatdım. Azərbaycan bayrağı. Və bunu əziyyətlə çatdım. Dostlar, oyuna başladıq və bayrağımızın rənglərini əziyyətlə elədim. Yəni, yuxarıdakı ad nə idi? Adına baxım. Lapislə elədim. Orası zümrüt. Burası nə idi adı? Redstone ilə düzətdim. Burası isə quarsla. Quarsla nə qəşəyə alındı? Bu gövdələrini də quarsla elədim. Bugünlük bu qədər, sağ olun.